Bismillahirrahmanirrahim. Salam, hoş gördük sizleri, aziz tamaşaçılar. Bugünkü verilişimizin mevzusu Hazreti Peygamberimizin mübarek Beysətidir. Ve karşıdan da Beysət bayramı gelir. Beysət bayramı münasibetiyle hamımızı təbrik edirəm. Beysət sözü Hazreti Peygamberin peygamberliğe yetişmesi demektir. Yani Allah tarafından Peygamberin peygamberliğe yetişməsinə deyilir Beysət. Allah Tebarek ve Teala sonuncu peygamberi Hazreti Muhammed Mustafa sallallahu aleyhi ve aleyhi ve sellemi bütün beşeriyyəti hidayet etmək için, insanlığa yol göstermek için, onları hayatta düzgün yaşaması için seçip gönderdi. Kur'an-ı Kerim peygamberin hedeflerini bu cür izah edir ki, Allah İnsanların öz içerisinden bir peygamber seçdi ki, Allah'ın ayelerini insanlar için oxusun, tilavet etsin ve onlar bu ayelerin vasıtasıyla temizlesin, pak etsin ve onlara kitap ve hikmeti öğretsin. Eğer böyle olmasaydı, yani Allah peygamberi göndermeseydi, insanlar şüphesiz ki açık aşkar azgınlık içerisinde olardılar. Və bu ayet Hazreti Peygamber'in müqəddəs hedeflerini beyan edir. Daha doğrusu hedeflerin bir hissesini beyan edir. Hazreti Peygamber özü buyurur ki, mən ali əxlaqı tamamlamaq için göndərilmişəm. Yəni, istəyir bütün dünya əxlaqlı bir dünya olsun. Gözəl xüsusiyyətli bir dünya olsun. Hayatımız əxlaq normaları, əxlaq çərçivəsində olsun. Peygamberler gelirler ki, insanlara, beşeriyete bu dersleri versinler. Əxlaq dersi, keramet dersi, izzet dersi versinler. Halal, haramı öğrenmek ve ona riayet etmek dersi. Bütün bunlar peygamberlerin gelişinin sebepleridir. İlk nazil olmuş vəhy, Kur'an-ı Kerim'in Ələq suresinin ilk 5 ayəsidir. Ve bununla da Allah Tebarek ve Teala vəhyin başlandığını ve Peygamber təliminin ibtidasını beyan edir. Buyurur ki, İqra bismi rabbikəlləzi xalaq. Ey Peygamber, yaradan Rəbbinin adıyla oxu. İlk kəlmə Bismillah'dan sonra ilk kəlmə İqra sözüdür. Oxu. Oxu, amma bismi rabbikəlləzi xalaq. Yaradan Rəbbinin adıyla oxu. Oxu, savadlan, amma bu savadın yanında elm, bilik. Elm bilikin yanında mənəviyyat olmalıdır, iman olmalıdır. Elm ve biliğin yanında mənəviyyat olmasa, iman olmasa, o xeyirdən çox ziyan verəcək. Necə ki, indiki dünyanın halı, biz halını görürük ki, indiki dünya elmin vasitəsilə necə bəşəriyyətin başına bombalar yağdırır. Əgər iman olsa onun yanında, bəşəriyyət gülüstana, dünyamız gülüstana çevrilər və bəşəriyyət gülçiçək içinde yaşayar, rifah içinde yaşayar. Bax, vəhyin ilk başlangıcında bu mübarək proqramın mahiyyətini Allah Tebarek ve Teala o qısa sözlərlə izah edir. İnşallah bu ve diğer meseleleri burada müzakirə edərik. Aziz qonağımızla birgə istəyirəm, aziz qonağımızı təqdim edeyim. Fatime Zəhra Məscidinin axundu, ilahiyyatçı Hacı Surxay Əhmədov. Hacı, hoş gelmişsiniz. Salamun aleykum. Bayramınızla mübarək olsun inşallah. Təşəkkür edirəm hacı. Allah razı olsun. Çok sağ olun. Hacı, dəvətinizə görə də təşəkkür edirəm. Təşəkkür edirik bir daha. Hacı, buyurun, söz sizdədir. Mövzumuz Beysətlə bağlıdır. Bir daha bu mübarək gün münasibətiylə bütün Peyğəmbər ümmətini mən istəyirəm təbrik edeyim. Çünki bu həqiqi mənada çox əzəmətli bir hadisədir. Beysət, Peyğəmbərin məbusu olması və istəyərdim bir neçə dəqiqə o şeyə, mövzuya toxunaq ki, bu Beysətin özünün bir mahiyyəti nədən ibarətdir? Peyğəmbərə ümumiyyətlə Peyğəmbərlik yükü ki, Allah tərəfindən o məsuliyyət ki, Peyğəmbərin öhdəsinə qoyulur, o məsuliyyət, o Allahın peyamı Peyğəmbərə ötürüləndən sonra Peyğəmbərin həm özündə bir dəyişiklik baş verir və ondan sonra da cəmiyyətdə
hər hansısa bir dəyişikliklər baş verməyə başlayır. Yəni, əvvəl Peyğəmbərin özündə bir dəyişiklik baş verməlidir. Ümumiyyətlə, Quran-ı Kerimə baxanda Allah Peyğəmbərlərdən danışanda ki, biz Peyğəmbərləri göndərmişik, onların məbus olmasından danışır ki, biz Peyğəmbərləri ümumiyyətə məbus eləmişik. Və bu besət çox ciddi mövzulardan biridir Peyğəmbərliklə bağlı, risalətlə bağlı ki, hər bir ümmətin içində, hər bir ümmətə ki, Peyğəmbər göndərib, Allah Quranda buyurur, biz orada Peyğəmbəri məbus eləmişik. Bu besət özü nə deməkdir ki, niyə Allah bu cür ifadə ilə Peyğəmbəri bizə tanıtdırır? Ümumiyyətlə, bu nübüvvətin besətlə nə əlaqəsi var? Besət ümumiyyətlə ruhlanmaq deməkdir, canlanmaq deməkdir. Həyat vermək mənasındadır. Yəni, bir nəyə həyat verilir? Gərək biz birinci ona baxaq. Nə ruhlanır, nə canlanmağa başlayır? Hərəkətə gətirməkdir besət, yəni həyat verməkdir. Ölmüş bir mənəvi baxımından qəlbi ölmüş bir cəmiyyətə, mənəvi dəyərlərin olmadığı bir cəmiyyətə, fitrətin əleyhinə, fitrətin ziddinə yaşanılan bir cəmiyyətə Peyğəmbər gəlir və buyurur, biz orada məbus eləyirik onu ki, o ölmüş mənəvi qəlblərin öldüyü bir cəmiyyətdə gəlsin qəlbləri dirilsin, qəlblərə həyat versin, qəlbləri hərəkətə gətirsin, ruhlandırsın. Peyğəmbər gəlir, cəmiyyəti şövqə gətirsin, cəmiyyətin ruhunda bir hərəkət yaratsın. Ümumiyyətlə, besət ölmüş bir varlığın ruhlanması, canlanması deməkdir. Yəni, bu həm maddi mənadadır və həm də mənəvi mənadadır ki, Quran-ı Kerimdə ayədir, buyurur ki, Haza yavmul bəs, qiyamətdən danışanda Allah buyurur ki, bugün dirilmə günüdür. Yəni, qiyamətin adlarından da biri elə yavmul bəsdir. Ki, insanlar ölmüş, həm bədənləri maddi baxımdan ölmüş insanlar da yenidən dirilirlər, həyat tapırlar. Ümumiyyətlə, besət dirilmə deməkdir. Əgər biz bugünkü günümüzlə istəsək Peyğəmbərin məbus olmasını, besətini öz həyatımıza, öz ruhumuza tətbiq eləyə gərək ruhumuzda bir dirilmə baş versin. Yəni, tək bunu qeyd eləyib, gedib yenə də biz əvvəlki kimi yaşayacaqsa, əvvəlki xasiyyət xüsusiyyətlərimizlə yaşayacaqsa, bu bir növ besətdən əməli baxımından bir dərs götürmək hesab olunmayacaq. Əgər biz onun əməli baxımından istəyirsə həyatımızda tətbiq eləyə, gərək bizim də həyatımızda bir canlanma, ruhlanma, dirilmə, bir qəflət yuxusundan ayılma bir məsələsi, prosesi baş versin ki, tabi biz onu bugünkü günümüzə tətbiq eləmiş hesab olmaq. Qəflətə düşmüş bir insanın hərəkətə düşməsi. İnsan, çünki qəflətə düşəndə təlaş eləmir. İnsan qəflətə düşəndə artıq ruh süsləşir, ruh hərəkətsizləşir, ruh ilahi dəyərlərə az qiymət verməyə başlayır. Artıq özünün dəyərlərinə, dünyəvi, şeytani dəyərlərə başlayır. İnsan o yönə istiqamət götürməyə. Besətin elə əsl mənası budur ki, insanı həmin o qəflətdən oyatsın. İnsana, insanın başa düşdüyündən də ali dəyərlər insana təqdim eləsin ki, o yaşayış ki, sən istəyirsən, ondan çox-çox ali, çox-çox mənəvi, çox-çox insani bir yaşayış var. O yaşayışın əslində başlanğıcı elə besətlə baş verir. Yəni, həmin o ruhlanmaq və canlanmaqla baş verir. Yəni, elə bil ki, İnsan qəflətdə qalsa, bir misal, sadə misalla fikrimi izah eləsəm, bir taxta çubuğu kimi elə bil, bir taxta çubuğudur. Cəmiyyətin seli gəlib onu götürüb aparacaq. O selin qarşısında bir mənəvi müqavimət eləmə, mübarizə eləmə ruhu, gücü onda olmayacaq. Cəmiyyət ona istiqamət verməyə başlayacaq. Artıq ətrafındakıların baxışı, tənqidi, qınağı, o nə deyər, bu necə baxarlarla başlayacaq öz həyatına istiqamət verməyə. Bunu eləməsəm, məsələn, qonşu, qohum, kimsə mənə yaxşı baxmaz.
bu artıq cəmiyyət seli insan özü də hiss eləmədən insanı götürüb bir başqa istiqamətə, Allahdan çox-çox mənəvi baxımından uzaq istiqamətlərə aparır. Besət bundan ötürüdür ki, həmin bu cəmiyyətin selinin qarşısında insan tək də olsa bir mübarizə eləmək ruhiyyəsi yaradır. Görürsən, Quran-ı Kerimdə Allah İbrahim Peyğəmbərdən danışır, təkdir və bir bütpərəst, bir müşrik bir cəmiyyətin müqabilindədir. Amma Hazreti İbrahimə ümmət kimi baxır Allah. İbrahim ümmət idi. Tək də olsa ümmət. Çünki o insanın daxilində bir həyat yaransa, mənəvi, bir ruhlanma, hərəkət yaransa, insan tək də olsa orada özü bir ümmətə çevrilir. Bir ümmətin işini görə bilir. Tək də olsa. O baxımdan besət bizim bir mənəvi halımızda, yəni ruhi vəziyyətimizdə baş verməsi çox mühümdür. O aya var hacı, yadıma düşdü. Bir, ey insanlar, Allah və Rəsulunun sizə həyat verən dəvətinə, çağrışına cavab verin. Orada həyat sözü işlənir. Lima yuhyikum. İstəcibu lillahi və lirrasul izə da'akum lima yuhyikum. Peki də mən sizin dediyiniz o sözə qüvvət olaraq deyirəm ki, həqiqətən də əsl həyat nədir? O həyat özü dirilmə deməkdir, canlanma, dirilmə deməkdir. Peyğəmbər, Allah və Peyğəmbərin dəvəti əslində, bəli, ölmüş qəlbləri diriltmək üçündür. Əslində baxanda mənfəətpərəslik, dünyapərəslik əsarətin əsl, belə deyək, özüdür. Və insan o əsarətdən qurtulması üçün birinci dirilməsi lazımdır. Məsələn, bir insan və yaxud digər bir misal yatıbsa, təbii ki, yatan insana çağırsan da və yaxud nə etsən mümkün deyildir, bu adam eşitmir, yatıb. Geri birinci onu oyadasan ki, sonra o nəsə, o həyat sözü də elə təsadüfi işlənməyib. Əslində, məsələn, biz əgər müqayisə etsək, görürük ki, Allah Taala müminləri diri adlandırır, kafirləri isə ölü adlandırır. Deyir, Quran diriləri, dirilərin qəlbini oyatmaq üçündür, onların qəlbinin şifasıdır. Kafirlər isə, bu ifadə göstərir ki, Quranın məntiqində əsl diri olanlar müminlərdir, əsl ölü olanlar isə kafirlərdir, heç də qəbristanlıqda yatanlar deyil. Onların cismi ölüb. Amma qəlbin ölüsü ondan daha çox təhlükəlidir ki, Allah təbarək və təala ona işarə eləyib. Bəli, buyurun hacı. Çox hacı, belə dəqiq bir nöqtəyə toxundunuz o həyat məsələsi. Əslində, elə besət həyat vermək üçündür. Yəni, elə, çünki oyanış baş verməyən bir insanda nə düzgün düşüncə formalaşmayacaq və nə düzgün əqidə onda yaranmayacaq. Əqidəsi və düşüncəsi də olmayan insan təbii ki, əməlləri də qiymətli olmayacaq. Məsələn, bizim hədislərimizə baxırsan, bu təbii ki, bunun insan besətdən sonra o hədislərə baxanda daha yaxşı başa düşməyə başlayır. Görürsən, dinimiz bizi təfəkkürə dəvət edir və hətta bir saat təfəkkürü bir ilin ibadətindən üstün hesab edir. Hətta bəzi hədislərdə 70 ilin ibadətindən üstün hesab edir. Bu təxmini bir məsələ deyil. İmam təxmini bir söz işlətməyib. Bu hamısı hesab kitabı olunmuş hikmətə əsaslanan sözlərdir ki, çünki təfəkkür eləyən insan, təbii düzgün Allah istəyən təfəkkürü bir saat eləyən insan uyanıb. Oyanan insanın ömrü qiymətlidir. Oyanan insan. Ola bilərsən bir ömür hür kimi yaşayasan, amma sonda bir anın içində İmam Hüseyn Əleyhisselamın qarşısında həmin o besət, həmin o ruhlanma, həmin o canlanma, həmin o həyat tapmaq yaranandan sonra bir neçə dəqiqədən sonra da şəhid olasan, o bir neçə dəqiqəlik ömrün indiyə qədər neçə illərlə yaşadığın ömründən çox-çox üstündür, tərəzidə müqayisə olması deyil. Yəni, Qədir gecəsi orada, orada baş verir, yəni mahiyyət olaraq. Bir var belə bir təyin olunmuş. Görürsən ki, bu, ya məsələn, İmam Hüseyin Əleyhisselam karvanında bu
daha çox hiss görsənir ki, yəni həqiqətən insan həyat tapsa, o insan necə qiymətli olacaq? O insanın ömrü, artıq nəfəs alması nə qədər? Görsən bir, hətta Məsihi də o baş verir, gedib elə bir mənəvi, irfani mərhələləri seyirir ki, insanlar bir ömür təlaş eləsə də gedib ora çox da çata bilmirlər heç. Çünki bu əməllər hamısı həmin o bizim daxilimizdə yaranan uyanışdan asılıdır. Mən nə qədər oyanmışamsa, o qədər əslində mən əməllərim mənə faydalı olacaq. Bunun bir zahiri tərəfi var ki, ola bilər mən hətta ibadət deyirəm, məsələn, dua da oxuyuram, amma ruhumda o lazım olan o təlaş, o lazım olan oyanış, o həyat tapmaq baş verməyibsə, həmin o besət baş verməyibsə, o ibadətlər bir növ məni çox dəyişməyəcək. Görürsən, insanlar bəzən deyirlər ki, biz illərlə də ibadət edirik, namaz qılırıq. Amma çox da belə əvvəlki vəziyyətimizdən bir dəyişikliklər baş verməyib. Burada bir incə məsələ var, o da budur ki, Allah insandan istədiyi əsas məsələlərdən biri budur ki, insanın içində bir dəyişikliyi baş versin. Yəni, məsələn, bir nəfər belə yox ki, bəzi xüsusiyyətlər var, insanlara genetik keçib. Yəni, nəslin, geninin hədiyəsidir gəlib ona düşüb, yaxşı xüsusiyyət. Məsələn, biri səxavətlidir, o zəhmət çəkib səxavətli olmayıb. Kimdəsə olub, deyirlər, məsələn, bunun babası da səxavətli insan idi, bunda da bu səxavət. Yəni, zəhmət çəkib bunu əldə eləməyib, kimdənsə gəlib keçib buna. Allah o şey, o xüsusiyyətlərimizə çox qiymət verəcək ki, onu biz zəhmətlə əldə eləmişik. Yox idi, əziyyət çəkib illərdən özündə o xüsusiyyəti yaradıb. Bu, həmin o həyat tapmaq məsələsidir, yəni həmin o ruhlanmaq məsələsidir. Mən ruhlanmasam, mən təlaş eləməyəcəm. Təlaş eləməsəm, zəhmət çəkmək istəməyəcəm. Zəhmət çəkməsəm, daxilim dəyişilməyəcək. Bu, bir-birinə bir növ zəncirvari, bağlantılı şeylərdir. Və Peyğəmbərin də əzəmətindən biri baxırsan ki, bu insan nə qədər əzəmətli bir insan olub ki, elə bir cəmiyyətə gəlir ki, bütün insani dəyərlər ölüb. Yəni, insanlar ümumiyyətlə fitrətlərindən uzaq düşüblər. Bir var, nisbət etibarilə bir az yaxşısı var, bir az pisi var. Bir də var, əksəriyyət, yəni, bütə sığınır, bütə ibadət edir və Əbu Sufyan kimi zülümkarlar da ələ alıblar bütün insanları həqiqi mənada həm düşüncə, həm qəlb, ruh baxımından da qul kimi onları işlədirlər. Yəni, bir zahiri baxımından yox, yəni, bayaq siz də çox gözəl toxundunuz, yəni o düşüncə əsarətinə insanları salıblar. İnsan düşünə bilmir ki, ümumiyyətlə, nə baş verir cəmiyyətdə, kim bunu eləyir, niyə eləyir, ümumiyyətlə, biz niyə belə yaşamalıyıq, ümumiyyətlə, bunu düşünə bilmir. Və yaxud heç ağlına gəlmək ki, mən bu barədə bir düşünməliyəm. O cəmiyyətə gəlir, həyat verir Peyğəmbər. Bu çox əslində, yəni, əzəmətli bir hadisədir. O, yadıma düşür, Hacı, Həzrəti Peyğəmbər qulların hüquqlarını müdafiə etməyə başlayanda və yaxud qız diri-diri torpağa gömülən qız uşaqlarını, hüquqlarını müdafiə etməyə başlayanda o cəmiyyət gözündən yaş gəlirdi, ağlayırdı. Qullar ağlayırdı, analar ağlayırdı, qızlar ağlayırdı ki, yəni, bu nə həyat idi biz yaşayırdıq, bu gediş hara gedirdi. Yəni, bəzən insanda ağıl var da, bəzi ağıllı insanlar, məsələn, düşünə bilərdi ki, mümkün deyil axı bizi yaradan yaratsın və biz bu cür yaşayışa məhkum olaq, yəni, bir müdaxilə etməzmi, bir rəhm etməzmi? Yəni, tam rəhimsiz bir cəmiyyət, tam cəhalət içində, tam... Həzrəti Peyğəmbərin böyüklüyündən danışdınız. Həqiqətən də Peyğəmbərin böyüklüyü, Peyğəmbərin özünün əxlaqı Quran-ı Kərimdə necə təriflənir, necə Allah Təbarək və Teala onu tanıtdırır. Onun əzəməti onda idi ki, o bütün bu cəhalətlərdən qorxmadı. Onun əzəməti onda idi ki, o gecə-gündüz yorulmadan çalışdı. Və tək-tənha, bəyək Həzrəti İbrahimdən də misal gətirdik, tək-tənha bir ümmət kimi ayağa qalxdı. Yorulmadı, izah etməkdən yorulmadı. Bəzən
Sən biz izah, misin, kimlərəsə izah etməkdən yoruluruq, bəzən deməkdən yoruluruq, nə qədər deyərlərini. Amma Hazreti Peyğəmbər eyni həqiqəti, hətta eyni mövzunu, eyni sözü izah etməkdən yorulmur. Yorulmadan gecə-gündüz çalışdı. Onun əldə bir dənə gücü var idi, o da Qur'an-ı Kerim idi. Nə ordusu var idi, nə pulu var idi, köməyi yox idi. Tək tənha idi, amma əlində böyük bir dənə sərmayəsi var, o da Qur'an-ı Kerimdi. O Hicr surəsində də səhv eləmirəmsə buyurur ki, biz sənə 7 ayədən ibarət o surəni, ki Fatiha surəsidir, bir də əzəmətli Qur'anı verdik. Sonra buyurur ki, sən də gözünü bütün bu dünya malına, insanların əlində olanlara dikmə. Biz sənə Qur'an vermişik. Yəni bütün dünya ilə Qur'anı müqayisə edir ki, yəni Qur'an sənin əlindədir. Sən edə bilərsən, bütün dünyaya hakim olasan. Həqiqətində Qur'an necə bir əzəmətli kitabdır ki, bir adam, bir şəxsiyyət onunla gör nələr edib. Amma indiki müsəlman ümməti həqiqətən təəssüf doğuran bir haldır ki, müsəlman ümməti bu xəzinədən uzaq düşüb, qəflətdədir. O fransız şairi Lamartinin bir sözü var Həzrəti Peyğəmbərimiz barəsində. Buyurur ki, üç şeyi nəzərə alsaq, dünyada heç bir lider İslam Peyğəmbəri qədər uğur qazanmayıb. Bir budur ki, onun əlində vəsaiti yoxdur. Heç nə. Yəni, pulu, parası, ordusu, gücü yoxdur bu. İkinci budur ki, hədəf çox böyükdür. Yəni, o cür cəmiyyəti qurtarmalıdır, o cür cəmiyyətə həyat verməlidir və mədəniyyət gətirməli, ən çətini din gətirməkdir ki, dinini dəyişdirməlidir insanların və əxlaq, sonra dövlət qurmalı, onu idarə etməli, müharibələr aparmalı, böyük-böyük hədəfləri var. Yəni, ümumiyyətlə, dünyada yeni sivilizasiyanın əsasını qoymalıdır. Bu, böyük hədəf. Üçüncüsü isə hədəfinə sürətlə yetişməsi. Yəni, əlində heç nə yoxdur, hədəf böyük, amma hədəfinə sürətlə yetişir. Deyir, bunları nəzərə aldıqda dünyada heç bir lider İslam Peyğəmbəri qədər müvəffəq olmayıb. Həqiqətən də Həzrəti Peyğəmbərin əzəməti, onun şəxsiyyəti, onun qətiyyəti, onun iradəsi, onun öz dəyər gətirdiyi dəyərlərə olan bağlılığı və imanı öyrənilməlidir və ibrət alınmalıdır. Ona görə Qur'an-ı Kerim buyurur ki, Peyğəmbər sizin üçün nümunədir. Buyurun, hacı, söz sizdədir. Çox belə gözəl bir nöqtəyə siz toxundunuz və düşünürəm ki, həqiqətən bugünkü cəmiyyətimizdə də çox ciddi belə deyə görsənən problemlərdən biridir. Siz buyurdunuz ki, Peyğəmbər bu qədər zəhmətin içində bir an yorulmadı. Bu əslində çox böyük ruhi əzəmət, əzəmətin bir göstəricisidir. Yəni, insanın ruhunda həmin oyanış baş verməsə, insan davamlı bir işi görə bilməyəcək. Bəli. Bir müddətdən sonra sıxıntılar yaranır, əziyyətlər yaranır, həmin o müharibələr, fitnələr, daxili düşmənlər, xarici düşmənlər. İnsan bir müddətdən sonra artıq apara bilmir, istəmir aparmaq. Yəni, və yaxud müəyyən bir insanlarda xəyanətlər gördükcə, görürsən ki, tərk edib çəkilmək istəyir bir küncə ki, istəmirəm. Yəni, mən sizin düzəlməyinizi istəyirəm. Siz düzəlmirsinizsə, mən də özümü həlak eləməyəcəm. Amma Peyğəmbərin o fövqəladə fədakarlığı ki, bu qədər xəyanətlər baş verir, amma Peyğəmbərin ruhiyyəsində bir zərrə azalma, süslü hiss olunmur. Yəni, əslində elə besətin bir mənası da elə deyərdim budur ki, insanın ruhundakı süslüyü insandan götürür. Yəni, oyanış baş verən insan süst olmayacaq. Süslü niyə var? Çünki bizim ruhumuzda lazımı həyat tapılmayıb deyə biz həmin o süslüyü bizdə baş verir. Quranda, bayaq da toxundum, dirilmə günü qiyamətin adlarından birinin çəkilməsinin elə səbəblərindən biri də budur ki, çünki qəbirdən bütün insanlar qalxıb, artıq heç kəs süs deyil.
hamı təlaş edir. Hamı qaçır, hamı bir şey eləmək istəyir. Hamı kimsə axtarır. Əmrin peyğəmbəri axtarır, əhli beyt axtarır. Hər kəs hər nəsə eləyə bilərəm, o 1% ehtimalı da belə dəyərləndirmək istəyir. Yəni 1%-ə belə. Burada dünyada məsələn 90% ehtimal var, görsən alınar, ona bəlkə getmirdi. Bəli. Amma orada 1% ən belə aşağı ehtimalı belə istəyir dəyərləndirsin. Niyə? Çünki orada həqiqəti artıq başa düşüb. Başa düşür ki, artıq burada zarafat yeri deyil. Burada da düzəlməsə bu sonuncu dayanacaqdır. Bundan sonra artıq əbədi mənim həyatım həll olur. Düzdür ki, gecikib. Amma həqiqəti başa düşdüyünə görə, yəni əslində həqiqətən orada bir besət baş verib onda. Yəni həmin o oyanış burada baş verməlidir. Yəni o oyanandan sonra bir dəqiqəvi boşa keçirtməməlisən. Görürsən, Peyğəmbərə Allah deyir ki, Peyğəmbər bütün dünya sənin əleyhinə gəlsə, فَقُلْ حَسْبِيَ اللّٰهُ Deyin, Allah mənə kifayət edir. Bəsdir. Yəni, həqiqətən insan Allahla bu rabitəni qura bilsə ki, Allah mənə bəsdir. İmam Hüseyin ağa kimi hamıya deyəcək ki, hər kəs istəyir, geçsin. Yəni, mən tək də olsam bu yolu gedəcəm. Göstərir ki, yəni, yol getmək üçün, hədəfə getmək üçün bir kəsə ehtiyac yoxdur. Yəni, sən tək də elə yolu gedə bilərsən. Heç kəs sənə qoşulmasa da, yəni, yox, heç kəs mənə qoşulmur, mən də getməyim düşüncəsi yoxdur. Sən tək də olsan gedə bilərsən və tək də hədəfə çata bilərsən. Yetər ki, insan özü həmin o qəlbi oyanış insanda baş versin. Peyğəmbər bunun üçün gəlir. Yəni, bir nöqtəyə istəyirəm toxunum ki, biz Peyğəmbərə bu cür baxmayaq ki, Peyğəmbər bir ruhani kimi gəlib, bir vaiz kimi gəlib, gəlib xütbə eləsin, moizə eləsin, insanlara nəsihət eləsin. İnsanların, belə deyə də, bir dini məsələləri insanlara çatdırsın, insanlar halal nədir bilsin, haram nədir bilsin, bunu yemək olar, onu istifadə eləmək olar. Peyğəmbər bunun üçün gəlməyir. Peyğəmbər gəlib bütün cəmiyyətin köklü dəyişikliyi baş versin cəmiyyətdə. Bundan öncə. Yəni, bu mühüm Peyğəmbərin besətinin baxışlarından biridir ki, biz bilək ki, Peyğəmbər əvvəl özü dəyişildi, sonra cəmiyyəti dəyişdirdi. Yəni, biz belə bu cür baxmalıyıq. Yəni, biz bir cəmiyyət dəyişdirmək istəyiriksə, əvvəl yəni özümüzdə bir dəyişikliklər baş versin. Özümüz dirilək, sonra dirildək. 100%, bəli. Azıq, qısa fasiləmiz var. İnşallah fasilədən sonra davam etdirərik. Bəli, yenidən studiyadayıq, Hacı. Buyurun, sözünüz yarıda qalmışdı, Hacı. Peyğəmbərin besəti, onu deyirdim ki, fikrimi tamamlayım, ki, Peyğəmbərin əvvəl daxilində bir mənəvi inqilab baş verir. Yəni, besət, məbus olmanda Peyğəmbər özü əvəz olunur, özü dəyişilir. Özü dəyişiləndən sonra başlayır insanlara dəyişmək. Yəni, əvvəl Peyğəmbər özü gəlib bu vəziyyətə çatıb. Yəni, o 40 il ki, ta o gün, o günə qədər ki, o hadisə baş verir. Orada artıq Peyğəmbərin ruhunda həmin o qiyamət baş verir. Həmin o ruhlanma baş verir, həmin o canlanma baş verir. Və ondan sonra ilahi vəhyi Peyğəmbərin vücudu ilə artıq şölələnir bütün cəmiyyətə. Peyğəmbər yəni bir feyz vasitəsinə çevrilir ki, Allah feyzi onun vücuduna verməklə oradan da elə bir yağış damcıları kimi. Necə ki, yağış yağır, hər tərəfə görsən, damcı, o yağışın damcılarından düşür. Peyğəmbər də bir yağış kimi artıq başlayır cəmiyyətə hara təsir eləyə bilərsə, sözü hara çata bilərsə, oralara təsir eləmək. Yəni, belə bir
belə bir yağış, belə bir mənəvi həyat ki, hətta Mədinədən bir nəfər gəlib Kəbənin yanında Peyğəmbəri bir dəfə görməsi ilə kifayət edir ki, gedib Mədinədə Peyğəmbər üçün iş görsün. Yəni bu böyük bir dərsdir, böyük bir məsələdir ki, Peyğəmbəri bir dəfə görən elə bir canlanma baş verir onun içərisində ki, hələ Peyğəmbər Mədinəyə gəlməyib, artıq gedir Peyğəmbər üçün, Peyğəmbəri orada təbliğ eləməyə başlayır. Peyğəmbərin gəlməsi üçün zəmin yaratmağa başlayır. Bu, əslində, bir bizim üçün dərsdir ki, biz də İmam Zaman əleyhissalam üçün uzun ola bilərik. Yəni, əgər biz öz zamana imamımızla həmin o rabitəni qura bilsək, yəni biz də İmam Zamanın bizim cəmiyyətimizə gəlməsi üçün həmin o ruhlanmanı tapa bilərik. Təlaş deyirik. Nə üçün təlaş edirik? Təlaş edirik ki, elə bir cəmiyyət düzəldək ki, imam o cəmiyyətə gəlmək istəsin. Elə bir dostluq yaradaq ki, imam o dostluğu baxanda bəyənsin. Ailədə elə rəftar edək, elə əxlaq sahibi olaq, xanımımızla, uşağımızla, valideynimizlə, ata-ana ilə. Burada elə bir vəziyyət yaradaq ki, imam zaman o ailəyə baxanda bəyənsin bizim atamızla, anamızla münasibətimizi, ailəmizlə münasibətimizi. Yəni, ümumilikdə besət, bir deyərdim ki, bir baxışı da intizarla, məhdəviyyətlə bir əlaqəsi budur ki, üçün o da ruhlandırır, səni təlaş elətdirir. O zaman üçün idi. Yəni, Peyğəmbər öz zamanında ruhlandı və ruhlandırdı. Biz bugün ruhlanıb neynəyəcəyik? Biz bugün ruhlanıb öz imamımız üçün iş görməyə başlaya bilərik. Yəni, bugün besət bizim üçün çox zəruridir. Yəni, çünki məhdəviyyət məsələsində, intizar məsələsində, əgər biz əməli baxımından intizar çəkmək istəyiriksə, hədis ki, buyurur, əməllərin ən üstünü fərəcin intizarını çəkməkdir. Yəni, bu ən üstün əməldir, ən üstün ibadətdir. Və biz buna diqqət eləməliyik ki, bu bir his deyil, bu dua deyil, bu əməldir. Yəni, demək, intizarın özündə də həmin hərəkət var. Həmin besətin yaratdığı hərəkət burada da var. Çünki deyir, əməldir. Əməldirsə, hərəkət var o əməldə. Əməldirsə, demək, ibadətdir. Və Quran-ı Kərimə biz baxanda, baxırıq, görür ki, Allah yaradılışımızın fəlsəfəsini ibadətdə göstərir ki, mən sizi və cinləri, insanları və cinləri yaratmışam, ibadət eləsinlər, ibadət üçün yaratmışam. İbadət eləmək istəyəndə əməl eləməlisən. Buradan da baxırsan, buyurur, əməllərin də ən üstünü intizardır. Demək, bir növ insan baxır, görür ki, mən əməl üçün yaranmışam, bu əməlin ən üstünü intizardır. Yəni, həmin o Allah vəlisi üçün hərəkətə keçmək, təlaş eləmək, iş görmək. Bu özü də elə besətin bizə verdiyi faydalardandır. Yəni, Məbəs bayramının bizə verdiyi mesajlardandır ki, bu bayramı biz bu günü istəyiriksə ki, həyatımızda tətbiq edək. Ən gözəl tətbiqi, ən gözəli bu olar ki, bundan faydalanan insan intizar əhli olar. Öz imamı üçün bir cəmiyyət düzətməyə başlayar. Öz imamı üçün elə bir cəmiyyət ki, fərəz duasını oxuyanda imama deyə bilsin ki, ağa, mən səni çağırıram və sənin gəlişin üçün də bir cəmiyyət hazırlamışam. Sən o cəmiyyətdə yaşaya bilərsən. Yəni, Peyğəmbər necə ki, Mədinəyə daxil olanda küçə keçir, Peyğəmbəri dəvət eləyənlər çox idi. Bizim küçədə qal, bizim evdə qal, biz qohumuq, bizim sənə qohumuq. Fərqli. Gəlir ən sadə, ən kasıb məhəlləyə, ən kasıb insanın evinə, Əyyub Ənsarinin evinə. Bu, onun ruhunun həyat tapmasını göstərir ki, Peyğəmbər mənəvi baxımından ən çox həyat tapan insanın evinə gedir. Biz bugün imamımız üçün Əbu Əyyub Ənsarı ola bilərik. Deyə bilər ki, gəlsən, bizim məhəllədə, bizim evdə qala bilərsən. Yəni, bir imamımın Əbu Əyyub Ənsarisi üçün həyat tapmalısan, təlaş eləməlisən. Hazır, həmən o hadisədə o Peyğəmbərin Mədinəyə gəlib Əbu Əyyub Ənsarının evinə yerləşməsi hadisəsində siz bayaq əməl dediniz. Orada o hadisədə gözəl bir nüans var. O da budur ki, indi insanlar mübahisə edirlər ki, o deyir Peyğəmbər mənim evimə gəlsin, o deyir mənim evimdə qalsın. Bir də baxıb görür ki, Peyğəmbər bəs mənim şələm yoxdur. Səfər üçün şələ gətirmişdir də öz zəruri
belə deyək, gündəlik o avadanlıqlarında, məişət avadanlıqlarını oraya tökmüşdü, həmən o şələyə. Görür ki, şələ yoxdur. Bəs hardadır? Görürlər ki, bəs Əbu Əyyub Ənsarinin o qoca anası gəlib Peyğəmbərin şələsini aparıb evinə. Orada Peyğəmbər buyurur ki, kişinin şələsi hardadırsa, özü də geri oraya getsin. Yəni, həqiqətən də o, yenə əməl. Sən sadə bir insan gəlib o işi görür. Peyğəmbərin şələsini aparır evinə. Ondan sonra Peyğəmbər gedir. Mən istəyirəm Peyğəmbərin əxlaqına toxunaq. Hacı, elə, əslində elə Peyğəmbərin əxlaqından danışırdıq. Peyğəmbərin əxlaqı Qurani Kərimdə çox təriflənir və böyük əzəmətli bir əxlaq kimi qeyd olunur. Qələm surəsindədir həmən ayə. Buyurur ki, əvvəlcə and içir qələmə və qələmin yazdıqlarına and içir. Çox maraqlı budur ki, ilk vəhyin ayələrində buyurur ki, Allah bəs oxu yaradan Rəbbinin adı ilə o insanı qan laxtasından yaratdı. Oxu sənin Rəbbin böyük kəramət sahibidir. O, hansı ki insana qələmlə öyrətdi və insanın bilmədiklərini ona öyrətdi. Orada da qələmin roluna toxunur, qələmin müqəddəsliyinə Allah Teala toxunur. Qələm surəsində də Allah Tebarək və Teala qələmə and içir, and olsun qələmə və onun yazdıqlarına ki, Rəbbinin neyməti sayəsində sən dəli deyilsən. Bəs sənin böyük bir mükafatın olacaq, daimi, əbədi bir mükafatın olacaq və sən ali əxlaq sahibisən. Burada bayaq siz yenə də gözəl buyurmuşdunuz, hacı. İstədim orada bu ayəni deyim, sonra dedim, səbr elədim. Deməli, orada cəmiyyət o qədər bəzən aşağı enir ki, cəmiyyət o qədər aşağı enir ki, bəzən insan qarışır cəmiyyətə və sel kimi onu aparır. Əgər quru bir cəsəddirsə, quru bir taxtadırsa, sel gələndə onu da süpürüb aparır. Amma yox, bir köklü bir ağaca çevrilsən, təbii ki, müqavimət göstərə bilərsən, əgər dirilmə olsa insanda. Bu ayədə, Qələm surəsində Allah Təbarək və Teala həm cəmiyyəti orada göstərir, cəmiyyətin Peyğəmbərə olan münasibətini göstərir. Həm də Peyğəmbərin özünün necə canlı və möhkəm olduğunu göstərir. Orada buyurur ki, وَمَا أَنْتَ بِنِعْمَةِ رَبِّكَ بِمَجْنُونَ Bu, əslində, Həzrəti Peyğəmbərə həm də bir təskinlikdir. Cəmiyyət Peyğəmbərə dəli deyir, nə bilim, sehirkar deyir, yalancı deyir, cürbəcür. Təbii ki, Əbu Sufyanlar və digər Məkkə böyükləri manipulyasiya edirdilər, insanları idarə edirdilər, gizli və ya aşkar şəkildə Peyğəmbərin əleyhinə qaldırmaq istəyirdilər insanları və şayələr yayırdılar Həzrəti haqqında. Şayələrdən biri də dəlidir. Və bu məsələ o qədər mühümdür ki, Allah Teala Qurani Kərimə o məsələni salıb və Peyğəmbərə orada təskinlik verir. Və Allahın neyməti sayəsində sən dəli deyilsən. Sən dəli deyilsən. Sənin böyük mükafatın var. Nə üçün? Çünki sən ali əxlaq nümayiş etdirirsən. Ali əxlaq sahibisən. Sən qorxma. Bəzən insan qorxur. Məsələn, cəmiyyət elə bir bulaşıq işə bulaşıb ki, yəni elə bir səviyyədədir ki, insan istəyir bir yaxşılıq eləsin, utanır. O bir misal vurur, deyir ki, bir nəfər gəldi bir kəndə, gördü ki, hamı qaşınır, bir nəfər qaşınmır. Dedi ki, sən niyə qaşınmırsan? Amma əslində sual gəlir ki, qaşınmağının səbəbi nədir? Onun qaşınmamağının səbəbini sorur. İnsan, normal insan qaşınmamalıdır. Xəstə onlardır ki, onlar qaşınır. İndi Peyğəmbərə də dəli deyirdilər. Çünki cəmiyyətin əleyhinə, yəni insanların sadə yaşayış, gündəlik yaşayışın əleyhinə bir hərəkat başlatmışdı. Fəsadın əleyhinə bir hərəkat başlatmışdı. Və onlar bunu qəbul edə bilmirdilər. İndi yaxşı Peyğəmbər nə etməlidir? Allah Teala təskinlik verir ki, sən narahat olma ya. Sən ali əxlaq sahibisən. Sənin böyük bir mükafatın var bu tutduğun yola görə. Həqiqətən insanı canlandırır bu sözlər, Peyğəmbərin əxlaqı, onun həyat tərzi. O heç vaxt cəmiyyətin içində idi, amma onlardan deyildi. Bu
güclü bir mesajdır bizlere. Bir nöqtəyə doğru da toxunum, böyle siz dediğiniz mövzuna bağlı. Peygamberin hayatında o hissəsində çox belə lətif bir nöqtələr var. Baxırsan ki, düşmən Peygamberi hər cür terror eləmək istəyib. Bir dəfə çalışıb belə özünü öldürsün. Sonra müvəffəq ola bilməyəndə başlayıbla Peygamberin şəxsiyyətini terror eləməyə. Bugün, bugünə qədər də dəyərli insanların ən düşmən tərəfindən vurmaq istədiyi ən həssas nöqtələrdən biridir. Yəni, onun başlayıbla şəxsiyyətini terror eləməyə. Başlayıbla ona dəli deməyə. Cəmiyyətdə ən ağıllı insanı cəmiyyətə bir dəli kimi təqdim eləməyə. Aslında onun şəxsiyyətinə terrordur. Yəni, belə öldürə bilməyəndə o cür öldür. Dəyərini öldür, qiymətini öldür. Elə ki, insanlar ona tərəf getməsinlər. Əhl-i Beytin də həyatında bu olub. Görürsən, cəmiyyətdə məsələn, insanlar İmam Hüseynə tərəf getməlidir. Bu cür qarşısını ala bilmədiklərinə görə başlayıb alternativ yaratmağa. Ki, buna yox, ona dəvət eləsinlər. Onu çox təbliğ ediblər. Onu bundan da üstün zihniyyətdə formalaşdırıblar. Ona görə ki, deyəndə ki, buna tərəf getmə, bir başqa istiqamət göstərməlisən, ora tərəf get. Həmin o alternativlər özü də əslində həmin o ali insanların şəxsiyyətinə, məqamına, o da bir növ terrordur. Yəni, bu terror bu deyil ki, elə həmişə kimsə haransa vursun, kimsə öldürsün, olsun bu terror. Peyğəmbərdə həm maddi baxımından onu istəyiblər eləsinlər, həm mənəvi baxımından onu istəyiblər eləsinlər. Bir də o əxlaqına ki, toxunduz Peyğəmbərin, Peyğəmbərin əxlaqı sözün həqiqi mənasında insan o əxlaqa baxanda baxırsan, görürsən ki, insanların ağlının dərk eləyə biləcəyindən çox-çox yuxarıda olan bir məsələdir. Yəni, bizim dinimizdə ağlın ziddinə söz yoxdur. Amma ağlın fövqündə çox söz var. Yəni, ola bilər, çox məsələ ola bilər ki, mənim ağlımın fövqündədir. Ziddinə deyil. Peyğəmbərin əxlaqı da insan ağlının fövqündə olan məsələlərdən biridir. Yəni, o bir hədisdə ki, biri gəlir, Məsih olur ya, Yahudi olur, soruşur Peyğəmbərin əxlaqı barəsində. Hədis uzundur, mən qısaldıram ki, gəlirlər sonda Həzrət Əli Aleyhisselamın yanına ki, Peyğəmbərin əxlaqını deyir mənə vəsf elə. Bu, çox görürsən, məntiqi bir yanaşma ilə onu başa salır, deyir, bu dünya ki görürsən, bu əzəmətində, ki bizim insanlar üçün çox əzəmətli görürsən, dağı, indi hələ bugünkü dünyaya baxanda hələ o vaxtı Peyğəmbər imamların dövründə əzəmətli görsənir. Bugünkü dünyanı o qədər bəziyiblər, insanlar çox əzəmətli görsənir. Bu əzəməti ilə Allah Quran-ı Kərimdə buna qəlil deyir, balaca deyir, xırda deyir, az deyir. Amma deyir, Peyğəmbərin əxlaqına gəlib çatanda ona böyük deyir. Bu az Allahın balaca dediyi sənin üçün bu qədər böyük görsənirsə, Allahın böyük dediyi məlumdur ki, biz onu başa düşməyəcəyik. Çünki hələ Allahın balaca dediyi bizim üçün o qədər əzəmətli görsənir. Və elə bir əxlaqdan söhbət gedir ki, Allah onun əzəmətini qəbul edib. Yəni, Allah qəbul edir ki, bəli, sənin əzəmətli əxlaqın var. Bu, özü həqi mənada bəşəriyyət üçün ağlın fövqündə bir şeydir ki, biz belə bir insan ancaq eləyə bilərdi ki, insanları küfürdən çıxardıb imana tərəf istiqamətləndirsin. Yəni, bayaq siz də çox gözəl toxundunuz ki, ən dəyərlərin tənəzzülünün bəlkə də deyərdim, çox-çox tənəzzül elədiyi bir vaxt ki, insan öz övladını bastırır. Yəni, öz canından olan övladını cəmiyyətin qınağından görə ki, mənə pis deyərlər, mənim qız uşağım var, gedir bastırır. Peyğəmbər bu cəmiyyətin içində xanım Fatimə-i Zəhranı yetişdirir. Yəni, budur besət. Yəni, qız uşağını utandığından bastıran bir cəmiyyətin içində gedib qız uşağının əlindən öpür. Söhbətini yarımcıq saxlayır, onun tərəf gedir. Öh əlindən öpür, yanında əyləşdirir. Bu,
cəmiyyətin hardan hara gəldiyini göstərir. Bir zaman bu cəmiyyət qız uşağını bastırırdı. İndi həmin cəmiyyətin içində Peyğəmbər həmin qız uşağına bu cür ehtiram edir. Bu, həmin o canlanmanın, həyatın göstəricisidir. Çox gözəl buyurur sadəcə. Həzrəti Peyğəmbərin elə şəxsiyyəti, onun gətirdiyi təlimlərin təsiri idi ki, o cür vəhşi bir cəmiyyət inkişaf etmiş bir cəmiyyətə, mədəni bir cəmiyyətə çevrildi. Və hətta yəni bütün hər cəhətdən geridə qalmış bir xalq dünyanın müəlliminə çevrildilər və dünyaya bütpərəst insanlar dünyaya tövhid dərsi verməyə başladılar. Hətta iş o yerə gəlib çatdı ki, qısa müddətdə dünyanın iki böyük imperiyasını müsəlmanlar dizə çökdürdülər. Yəni heç vaxt dövlətçilik ənənəsi olmayan bir xalq gəlib qısa müddətdə əsrlər boyu dövlətçilik ənənəsi olan, müharibə ənənəsi olan insanları, dövlətləri özünə tabi etdilər. Və 50 il ərzində İslam coğrafiyası çox geniş bir ərazidə yayıldı. Bu, Peyğəmbərin gücü idi. O, Mark H. Hart var, Amerikalı yazardı. Əslən Yahudidir, amma bir kitab yazıb dünyanın 100 müdrik şəxsi. Həmən o kitabda birinci olaraq Həzrət Peyğəmbərin adını yazır. Və özü də sonra, yəni əvvəlcədən onun meyarlar təyin edib də, məsələn, bu meyarlara uyğun gələn insan yəni, birinci adamdır. Həzrəti Peyğəmbərin birinci yazma, özü yəni, Həzrəti Musa Peyğəmbərin ardıcılıdır, Musəvidir özü. Amma Həzrəti Peyğəmbəri birinci yazıb, o təkcə Peyğəmbər deyil. O həm gözəl mehriban atadır, valideyndir, həm böyük liderdir, həm sərkərdədir, həm dövlət başçısıdır, həm sadə xalqdır. Yəni, hər cəhətdən hansı tərəfi götürsən, orada ən müvəffəq insandır, ən birinci insandır. Yəni, onun gördüyü işə gəldikdə isə, heç kəs onun gördüyü işi görə bilməyib, bacara bilməyib, müvəffəq ola bilməyib. O ağır şəraitdə, elə bir cəmiyyətdə bu qədər insan müvəffəq olsun, bu qədər insan uğur qazansın. Bu, Peyğəmbərin təsiri o qədər böyükdür ki, o müəyyən zamanla və ya məkanla məhdudlaşmır. Bütün zamanlar üçün, bütün məkanlar üçün peyğəmbərlər gəlirlər. Onların dili ruh dilidir, qəlb dilidir. Təkcə, vəli zahirən ərəb dilində danışırdı, amma onun dili zahiri dillə məhdudlaşmır. Onun ətrafına baxanda biz, məsələn, Salman Farsini görürük, Suheyb Rumini görürük, Bilal Həbəşini görürük və Əbazər Hicazini görürük. Yəni, bütün millətləri öz ətrafına toplaya bilir. Və böyük bir sivilizasiyanın, böyük bir mədəniyyətin, İslam mədəniyyətinin əsasını dünyaya Ərmağan gətirdi və Behsətdən əvvəlki dünya ilə sonrakı dünyana müqayisə etsək, biz fərqi daha aydın görə bilərik. Bir nöqtəyə də istəyirəm, sizin sözünüzdən toxunum. Ki Peyğəmbər ki belə bir zamanda gəldi, bu cür əzəmətli bir iş gördü və o cür dünyaya idarəçilik nümunəsi qoydu ki necə idarə olunmalıdır. Bunun ən mühüm deyərdim hissəsi imamət məsələsi idi ki Peyğəmbərin əzəmətindən biri də burada insan onu müşahidə edir, baxır ki Peyğəmbər özü ali şəkildə idarə edir və idarə edəndən sonra ki artıq dünyadan getməlidir bir idarəçilik sistemi qoyur gedir. Yəni mən gəldim, dəyişdim, sizi yaxşı idarə elədim və gedirəm. Bu naqis olardı Peyğəmbər üçün. Yəni səndən sonra bəs nə olacaq? Əgər səndən sonra biz təzdən əvvəlki vəziyyətimizə qayıdacaqsa, bu nəyə lazım idi bu? Bu nə idi? Əzəməti ilə bundadır ki, Peyğəmbər həm qurur,
həm saxlayır və həm inkişaf elətdirib, davam elətdirir. Görsün Qədirxumda imaməti elan eləyəndə, vilayəti elan eləyəndə ki, kafirlər məyus olurlar. Çünki ona qədər şəxs kimi baxırdılar. Bəli, bəli. Orada başa düşdülər ki, yox, bu şəxs deyil, bu idarəçilik sistemidir. Yəni, bu indi əliyini burada təyin eləməklə, yenə artıq şəxsi təyin eləmir. Məktəb İmamət idarəçilik sistemini. Yəni, bir var imam, yəni Əli əleyhissalam, İmam Həsən, bunlar imam. Bir var imamət, yəni ilahi idarəçilik sistemi. Peyğəmbər əslində Əli əleyhissalamın özünü elan orada göstərsə də, əlin qaldırsa da, tam da Əli'dən Əlini göstərmirdi. İndi o nümunəsi o idi orada. Əslində o sistemin özünü göstərirdi ki, mən belə bir idarəçilik sistemi qoyuram ki, şəxslər getsə də sistem davam edəcək. Yəni bu çox ali bir şeydir. Yəni heç vaxtı batmayacaq və həqiqətən də düşmənləri məyus eləyə biləcək bir sistem olduğunu baxıb görürsən. Və ona qədər mümkündür cəmiyyətin çoxu peyğəmbəri peyğəmbər kimi başa düşmüşdü. İmam kimi başa düşməmişdi. Yəni fikirləşirdilər, bəli, peyğəmbərdir. Peyğəmbərə peyğəmbər kimi baxmaq peyğəmbərin məqamını aşağı salmaqdır. Çünki bu adı bir məlumat gətirəndir. Gətirdi, verdi bizə, bizlə sənin işin qutardı. Və son. Amma imam kimi baxanda artıq burada məsələ dəyişir. Peyğəmbər özü imam idi deyə o imaməti elan edirdi. Əgər imam olmasaydı, o sistemi qoya bilməzdi. Yəni 10 il idarəçilik eləyib həmin o imaməti ilə. Və o idarəçilik sistemini qoyması həqiqi mənada dünyaya böyük bir örnək, idarəçilik sistemi. Bir var əxlaqi baxımından örnəkdir. Bir də var, ümumiyyətlə, bir cəmiyyəti insani baxımından necə idarə eləmək lazımdır. Onun da belə nümunəsini qoyur getməmişdən qabaq. Çox gözəl, hacı. Bizim təəssüflər olsun ki, vaxtımız sona çatdı. Həqiqətən də çox zövq aldıq. Sözünəsi mənasında. Bir daha təşəkkür edirik sizə. Allah Teala inşallah sizi hər zaman müvəffəq eləsin. Çox sağ olun. Allah Teala bütün müsəlman ümmətinə xeyir bərəkət versin inşallah. Bu Beysət bayramı münasibəti ilə bir daha bütün cəmi müsəlmanları təbrik edirəm və Allah Teala inşallah gün o günü qismət eləsin ki, bütün müsəlmanlar birləşib Həzrəti İmam Mehdi əleyhissalamın zuhurunu görə bilirlər və onun yolunda əl-ələ verib İslam sivilizasiyasını, İslam mədəniyyətini, İslam dinini dünyaya yayırlar inşallah. Çox sağ olun. Çox sağ olun. Mən də təşəkkür edirəm. Çox sağ olun. Dəvətinizə görə sizin. Sağ olasınız. Çox sağ olun. Bu qədər, əziz tamaşaçılar. Hamınızı Allaha tapşırıram. Sağ olun, salamat qalın.